Bakının Nərmanov rayonu Ceyhun Hacıbəyli küçəsində yaşayış binası sökülür. Həmin binanın yerində sifarişçisi Enturan MMC Park olan yeni bina tikiləcək. Sakinlər deyir ki, işləri həm də paralel olaraq Olympus Park şirkəti aparır. Binada yaşayanlara isə evləri tərk etmələri üçün təzyiq edilir. Üst qonşumu çıxandan sonra möhkəm söküntülər aparıldı, piləkən qıraqları söküldü. Yəni baxmayaraq ki, yaşayış gedir, biz yıxıldıq, dəfələrlə xəsarət aldıq onun özündən. Həmçinin də krişanı söktülər ki, bizim başımıza su tökülsün, yağış suyu, qonşunun evindən kanalizasiya suyu axıdırdılar. Bina sakini Səmay Həsanovanın sözlərinə görə onları evdən çıxarmaq üçün müxtəlif növ zorakılığı göstərilib. O deyir ki, hətta evdə olmayanda onun mənzilini sökməyə cəhd ediblər. Nərmanov rayon 18-ci polis bölməsinin uqalovniklərini göndərdilər bizim, yəni qonşumuzu, məni. Zorakı şəkildə ki, xanım gəlin gedən sizin xeyrinizə müqavilə bağlansın. Polis bölməsində nə vaxtdan müqavilə bağlanıb? Mən dedim, konkret gedim sizin başçınız kimdir? Mən onunla görüşüm, ona deyim də dərdimi. Acun adlı şirkətin işçisi dedi ki, gəlin, biz Rafael Qarayevlə sizi çalışarıq ki, siz onun qəbuluna düşəsiniz. Mən oğluma tənbihlədim ki, oğlum, sən qal evdə, mən gedim görüm, bunlar nə etməyə çalışır. Oğlumu çıxardıb gəlibdir, bax o Vüqar adlı, Rafael Qarayevin bibisi oğlu. Gəlibdir mühafizəçilərlə, 40 dənə mühafizəçi, bir dənə oğlanın üstünə 40 dənə mühafizəçi döküb. Oğlumu çıxardıb çölə, eskavator 5 qarışıq evi məhv edib. Bina sakini fiziki zorakılığa da məruz qaldığından şikayətlənir. Onun sözlərinə görə mənzilin şəkillərini çəkmək istəyəndə ona zor tətbiq edilib, döyülüb. Blokda məni döydülər, dodağımı partlatdılar, müxtəlif bədən xəsarətləri yetirdilər, əlimi dağıtdılar. Bax bu formada məni sürüyə-sürüyə dedilər ki, yox olmaz, biz qoya bilmərik ki, sən gedib ora veşinin şəkilini, qalan veşimin şəkilini çəkmək istəyirdim ki, bunlar talib aparacaq. Səmay Həsanovanın şikayəti həm də müqavilədə qeyd olunan detallarla bağlıdır. O deyir ki, ünvan düzgün göstərilməyib. Bundan başqa sənədləşmə zamanı kirayə pulu da aşağı məbləğdə yazılıb. Kirayə pulu bir dildə dedikləri bir məbləğdir. Ancaq sənədləşməyə gələndə aşağı məbləğlə ora yazırlar. Dəqiq ünvanımı orada qeyd etmirlər. Bilirsiniz, havadan elə bil mənzildə. Necə deyim, real mənzil verilmir də. Elə bil ki, yenə də aldatmağa çalışır. Ona görə də mən də tələb edirəm ki, mənim düzgün ünvanım göstərilsin. Yəni bundan 3 dənə müqavilə göstəriblər. Üçündə də yəni yanlış ünvan yazıblar. Bu qədər səhvlik ola bilməz. Səmay Həsənliyə deyilib ki, bu layihə vitse-prezident Mehriban Əliyevaya məxsusdur. İcranın nümayəndələri də o cümlədən. İbrahim, Nəcməddin, Eldəniz. Bunlar da həmişə vurğulayıb ki, bu Mehriban xanımın layihəsidir. Yəni, onlar satılmış bilirəm, adamlardır, insanlardır. Ancaq bu cür nə, yəni xanımın adından istifadə edərək insanları zora ki, siz deyir, hara müraciət etsəz də, xeyri yoxdur xanım deyir. Məhkəmə də bizə işləyir, prokurorluq da bizə işləyir. Yəni, hamısı bizim dediyimizi deyəcək.